bizim Abşeron rayonundan şəhər sakiniyəm. Mən qəbiristanlıq haqqında bir neçə nəfər şikayət eləmişdik rayon rəhbərliyinə, polisə, prokurora, bələdiyyə. Və biz ərizəmizə cavab olaraq icra hakimiyyətlə maraqlandıq, yerli icra hakimiyyətinə. Oradan bizə bildirdilər ki, sizin icra başçısı İradə Gülməmmədova dərkənar qoyub şəhər nümayəndəliyinə, merə göndərib, siz onunla maraqlanın. Və mən oradan çıxıb icra hakimiyyətinə merin yanına getdim. Merin yanına gedərkən bu suallığa verdim. Dedi ki, gedirin istəyir, hara şikayət elə. Bildirdim ki, bəs bizim burada belə özbaşınalıq var, filan beş məkan, yəni buna nəzarət eləmək lazımdır. Ərizəmiz haqqında nə tədbir görürsünüz özbaşınalığa, bu beş bir dəliyə? Qayıtdı ki, yaxşı edirik, əcəb edirik, özümüz bilərik, ürəyimiz nə istəyir, onu da eləyin. Və mən ona dedim ki, ola bilməz də siz xalqdan ötürü buradasınız, xalqın xidmətində durmalısınız, xalq nə deyirsə onu eləməlisiniz. Qayıt ki, yaxşı edirik, çıx bas bayra, çıx şərəfsizsən, sən nə biləsən, kişisən, kişi sürəti olsun. Şərəfsiz oğlu təhqir edirdi və mən də əvəzində olaraq ona cavab qaytardım bu dediklərini. O da mənə beləncə şillə təpi yumruğundan bədən xəsarəti yetirdi.